Paytaxtın Pirallahı rayon sakinlərindən daxil olan çoxsaylı müraciətlər əsasında Daxili İşlər Nazirliyi Su Nəqliyyatında Polis İdarəsinin əməkdaşları tərəfindən xüsusi əməliyyat tədbiri həyata keçirilib. Belə ki, idarəyə rayon ərazisində qanunla nəzərdə tutulan qaydalar çərçivəsində balıqçılıqla məşğul olan vətəndaşlardan onlara məxsus qayıqların üzərində olan asma mühərriklərin naməlum şəraitdə oğurlandığı barədə müraciətlər edilib. Zərər çəkən şəxslər izahatlarında ümumi dəyəri 40 min manata yaxın olan 6 ədəd müxtəlif markalı mühərriyin oğurlandığını bildiriblər. Su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən oğurlu hadisəsini törədən şəxsin axtarışlarına başlanılıb. Qısa zamanda görülən tədbirlər nəticəsində oğurluq etməkdə şübhəli bilinən paytaxt sakini Pərviz Şirinov tutularaq istintaqa təqdim edilib. O ifadəsində bu ilin fevral ayından başlayaraq Gürgan və Zirə qəsəbələrində dəniz kənarında qayıqların mühərriklərini oğurladığı da etiraf edib. Dənizin qırağına yolumuz düşdü və orada motorları gördük. 2 ədəd dəmir lotka suda, 1 ədəd taxta lotka salaskanın üstündə qıraqda idi, yəni qoşqusunun üstündə qıraqda idi. Taxta lotkanın üstündən 75-lik motor, dəmir lotkanın da birinin üstündən 48-lik motor götürüb, yəni maşına qoyub oradan yəni uzaqlaşmışıq. 31 martdan 1-inə keçən gecə isə yenə 2 dənə lotka suda, birinin üstündə tək bir dənə 75 motor idi, birinin də üstündə 1.75, bir dənə də 55 motor idi. Onları götürüb yenə də maşına qoyub oradan ərazidən yəni Ümumilikdə isə Pərviz Şirinov cari ilin fevral-aprel ayları ərzində müxtəlif vaxtlarda 3 dəfə qeyd edilən qəsəbələrin dəniz sahilindən qayıqlardan asma mühərriklər oğurladığını bildirib. Necə dəfə oğurlamışsınız ümumiyyətlə? 3 dəfə. Biri də olubdu 25-li Yamaha, o amma qoruğun yanında olubdu. Bu axırıncı dediyiniz oğurluq var, onu nə vaxt eləmişsiniz? Onun tarixi dəqiq yadımda qalmayıb, haradasa aprel ayı idi. Su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən saxlanılan şəxsin yaşadığı evin yardımçı təsərrüfatına baxış zamanı onun oğurladığı mühərriklər aşkar olunaraq maddi sübut kimi götürülüb və sahiblərinə qaytarılıb. Zərər çəkən şəxslər həyata keçirilən operativ əməliyyat axtarış tədbirlərinə və oğurlanan mühərriklərin tapılaraq onlara qaytarılmasına görə su nəqliyyatında polis idarəsinin əməkdaşlarına təşəkkürlərini bildiriblər. Biz şifahi olaraq su polisinə müraciət elədik ki, bizim motorlarımız, mühərriklərimiz oğurlanıb. Su polis idarəsi sağ olsunlar çox keçmədən, qısa bir müddət ərzində bizə zəng elədilər ki, mühərriklər tapılıb və biz də gəldik, baxdıq bizim mühərriklərimizdir. Su polisində əməkdaşlarına çox sağ ol deyirəm və bu işdə, axtarışda əməyi olan hər kəsə minnətdarlığım deyirəm. Qeyd olunan faktlarla bağlı su nəqliyyatında polis idarəsinin istintaq bölməsində Cinayət Məcəlləsinin 177.2.4-cü, yəni xeyli miqdarda ziyan vurmaqla törədilən oğurluq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən xidməti ərazilərdə, həmçinin Xəzər dənizində qanun pozuntusuna yol verən şəxslərə qarşı mübarizə və əməliyyat tədbirləri bundan sonra da qətiyyətlə davam etdiriləcəkdir.